Baxın, yollar görün, dağılıb, püskündədir. Uşağın xəstələnsə, həkimə apara bilməzsən. Bir saat, iki saat yağış yağıb, baxın, yollar bu vəziyyətdədir. Sabirabad rayon sakini, rayonun 10 kəndini birləşdirən əsas yolun yararsız vəziyyətdə olmasından şikayətçidir. Şikayətçi bu vəziyyətlə bağlı dəfələrlə yerli qurumlara müraciət etsələr də müraciətlərinə baxılmadığını deyir. 10 kəndin sakinləri isə hər gün bu yararsız yoldan istifadə etmək məcburiyyətindədirlər. Salam, mən vətəndaş olaraq xahiş edirəm. Sabirabad rayonunun, baxın, ondan çox kəndinə gedən yola baxın. Sabirabad rayonunun Nizami kənd, Bala Həşimxanlı, Hacıbəbir, Nəsimi kənd, Qardaş kənd və digər kəndlərin yoluna baxın. Vətəndaşlar dəfələrlə müraciət olunsa da, çox təəssüf ki, heç kim bu problemə baxmır, baxmaq da istəmir. Baxın, yollar görün, dağılıb, püskündədir. Uşağın xəstələnsə, həkimə apara bilməzsən. Bir saat, iki saat yağış yağıb, baxın, yollar bu vəziyyətdədir. Adiyyəti qurumlarsa, rayon üzrə kim baxır bu işə, kimdirsə, hələ günü günə başa verirlər. Amma çox təəssüf ki, heç bir yəni bu problemlə bağlı baxan yoxdur. Nə bu kətlərə yol çəkirlər, nə qaz xətti. Heç kim çəkmir, maraqlanmır, maraqlanmaq da istəmirlər. Dəfələrlə deyilsə də, amma heç bir xeyri yoxdur. Vətəndaşlar nə qədər müraciət eləyir, amma heç bir xeyri yoxdur ki, yoxdur. Nə qədər demiyorlar. Maşınlar gedib gələ bilmir. Dəfələrlə baxın, görün, ağır tonlaydı maşınlar. Dağıdıb yollar püskünə qoyublar. İnsanlar heç bir işin dalıdan gedə bilmirlər. Gedəndə də çox əziyyət çəkirlər. Baxın, görürsünüz ki, gündən günə bu yollar, bax, bu vəziyyətdədir. Sabirabad kimi bir gözəl rayon, ondan çox kəndi, bax, yolu bu gündədir. Nə yol çəkirlər, nə qaz xətti çəkirlər, nə digər problemlər həll olunur. Dəfələrlə vətəndaşlar gedib deyir, hələ həll olunacaq, həll olunacaq, amma heç bir həll söhbəti gedmir. Bax, budur. Xahiş edirik, problemlə bağlı, yolla, qazla bağlı problemə köməklik göstərsin.